Bakının Xəzər rayonunda 1967-ci il təvəllüdlü Mahmud həyat yoldaşı Şəlaləni qətlə getirib. Publika Az Teleqraf Koma istinadən xəbər verir ki, Mahmudun arvadı Şəlalə ilə 11 fevral 2023-cü ildə saat 7 radələrində mübahisəsi yaranıb. O, arvadından su gətirməsini istədikdə belə cavab alıb. Stad, dur, rədd ol, get suyu özün iç. Mən sənə su gətirə bilmərəm. Bu sözlərdən qəzəblənən Mahmud arvadına kəsici deşici alətlə 29 zərbə vurub. Qadın aldığı xəsarətlərdən hadisə yerindəcə vəfat edib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Mahmud itham üzrə özünü təqsirli bilib. O bildirib ki, ali təhsillidir, həm də ikinci qrup əlildir. Stad. Son zamanlar səhətimlə əlaqədar işləməmişəm. Hadisəyə qədər Xəzər rayonunda arvadım Şəlalə və qızım Aydanla birlikdə yaşamışam. Şəlalə Eti gözəllik salonunu işlədib. Əvvəllər Şəlalə ilə münasibətlərimiz yaxşı olub. Təqsirləndirilən şəxs deyib ki, 2023-cü ilin fevralında ürəyinə stent qoyulub və bundan sonra səhətindəki problemlər kəskinləşməyə başlayıb. Stad. Hadisədən bir qədər əvvəl psixi və nevroloji xəstəliyimin təzahürləri yenidən baş qaldırdığından Şəlalə ilə birlikdə psixiatr qəbulunda oldum. Həyat yoldaşım mənə əvvəllər çox yaxşı qulluq etsə də, ürəyimə stent qoyulandan sonra münasibətlərimiz pisləşdi. Şəlalədən təzyiqimi ölçməsini, dərman içmək üçün su gətirməsini xahiş edəndə isə xahişlərimi yerinə yetirmirdi. Deyirdi ki, mən də yaşlı adamam, öz işlərini özün gör. Son zamanlar Şəlalə məni şərəfsiz, ləyaqətsiz adlandıraraq təhqir etməyə başlamışdı. Səhətimin yaxşı olmadığı üçün özümə qulluq edə bilmədiyimi, ondan kömək gözlədiyimi başa salmağa cəhd edirdim. Lakin o dinləmək istəmir, mənə qulluq etməkdən yorulduğunu bildirirdi. Mənə qarşı təhqiramiz və ləyaqəti alçaldan ifadələr işlədir, mənimlə yad adam kimi rəftar edirdi. Dəfələrlə xəstə olduğumu desəm də sözlərimə məhəl qoymurdu. Məni təhqir etməməsini, şəxsiyyətimi alçaltmamasını xahiş etsəm də, bəzən mənə əl qol atır, məni daha da qıcıqlandırırdı. Bəzən mübahisə zamanı polis çağıracağını və məni dəlxanaya saldıracağını deyirdi. Bununla belə özümü təmkinli aparır və Şəlaləni sakitləşdirməyə çalışırdım. Hətta qızlarım da bizim mübahisə etdiyimizi, küslü olduğumuzu görürdülər. Onlar bizə mehriban olmağı, münasibətlərimiz alınmırsa boşanmağımızı məsləhət görürdülər. Mənim həyat yoldaşımdan boşanmaq niyyətim olmayıb. Şəlalə isə lazım olarsa məndən boşanacağını bildirirdi. Təqsirləndirilən şəxs deyib ki, fevralın 11-də səhər saatlarında hamı evdə imiş. Qızı Aydan, xalası qızı ilə Şahdağa tura getməyə hazırlaşırmış. Stad. Saat 6 radələrində Aydan evdən getdi. Həmin vaxt mən və arvadım oyaq idik. Təxminən 2 saat sonra dərman içmək üçün Şəlalədən su gətirməsini xahiş etdim. Dedi ki, get cəhənnəm ol, özün özünə su gətir. Məni narahat etmə, səni bıçaqlayaram. Şəlalənin cındır deməsi mənə çox ağır təsir etdi. Bu sözlərdən əsəbi halda durdum və mətbəxə keçərək su içdim. Sonra Şəlalənin az əvvəl mənə dediyi sözlər yadıma düşdü. Mahmud qeyd edib ki, bu vaxt mətbəxdəki dəmir çapacaq gözünə sataşıb. Stad. Çapacağı götürüb otağa qayıtdım. Şəlalə qulağında qulaqlıq, mobil telefona baxaraq yatağında uzanmışdı. Şəlaləyə yaxınlaşaraq heç nə demədən əlimdəki çapacaqla onun boyun nahiyəsinə güclü zərbə indirdim. Zərbədən baş boyundan kəsildi və güclü qan axmağa başladı. Qəzəb və hiddət içərisində nə etdiyimi bilmədən Şəlaləyə qeyri-ixtiyari çapacaqla zərbələr indirməkdə davam etdim. Şəlalənin bədəninin hansı nahiyələrinə zərbələr indirdiyimi və zərbələrin sayını xatırlamıram. Bir qədər sonra qəzəbim soymağa başladı. Sanki yuxudan oyandım. Bədənim gərginlikdən azad olmuş kimi boşaldı. Çökmüş vəziyyətdə aşağı oturdum. Çapacaq əlimdən aşağıya doğru sallanan vəziyyətdə idi. Şəlalə tam hərəkətsiz halda yerdə uzanıqlı qalmışdı. Boynundan, qollarından qan axırdı. Səsi və nəfəsi olmadığını gördüm. Artıq öldüyünü yəqin etdim. Daha sonra gedərək əl-üzümü yudum. Qardaşıma, qızıma və Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng etdim, hadisə barədə məlumat verdim. Əməlimdən peşmanam. Statın sonu. Bu cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb. Məhkəmənin hökmü ilə Mahmud 12 il müddətinə azadlıqdan məhrum edilib. Onun cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən edilib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.